Ötən gün Minsk Rusya Prezidenti Vladimir Putin ve Belarus Prezidenti Aleksandr Lukashenko arasında danışıqlar keçirilib. Yeniyavaskom RIA Novosti'ye istinadən haber verir ki, iki ülkenin geniş tərkibdə nümayəndə heyətlərinin keçirdiği görüş 2 saat yarımdan çox davam edib. Putin'in daha sonra dediği kimi, danışıqlar zamanı iqtisadiyyat, mədəni humanitar, təhlükəsizlik ve müdafiə sahələrində əlaqələrə dair məsələlər qaldırılıb. Rusya Prezidenti Ukraynadakı müharibənin müzakirə edilib-edilmədiyini dəqiqləşdirməyib. Belarusun Krem tərəfindən ələ keçirilməsiylə bağlı suiqəst nəzəriyyəsi barədə suala isə Putin belə cavab verib. Rusiyanın heç kimi udmaqda marağı yoxdur. Bunun sadəcə mənası yoxdur. Bundan əlavə danışıqlardan sonra keçirilən mətbuat konferansında Lukashenko özünü və Rusiya prezidentini təcavüzkar ortaq adlandırıb. Biz ikimiz birgə təcavüzkarıq, bu planetin ən zərərli və zəhərli insanlarıyıq. Bizim yalnız bir mübahisəmiz var. Kim daha çoxdur? Vladimir Vladimirovich deyir ki, o, mən artıq onun olduğunu düşünməyə başlayıram. Yaxşı, biz birlikdə qərar verdik, eyni şəkildə.